Salam, hər vaxtın xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. 14 mərtəbəli binanın 7-ci mərtəbəsində. Ümumi sahəsi 60 kvadratdır. 2 otağa düzəlmə bir mənzildir. Burada belə bir sanitar qovşaq var. Burada böyle bir yatak otağı var. Buradan balkona çıkış da var. Böyle bir balkonu var. Tam merkezde yerleşir. Güzel bir yerdedir. Balkonda. Burada ise böyle bir konak otağı var. Konak otağından mətbəxe çıkış var. Kupçalıdır. Bina tam yaşayışlı, kupçalı bir binadır. Burada ise mətbəxidir. Böyle bir mətbəxi var. Qiymət 72 min manata satışa çıxıbdır. Xırdalan şəhərinin tam mərkəzində. Burada ise balkon hissədir, aranı götürüblər. Xırdalan şəhərinin tam mərkəzində, parkın yanında, məktəbin 2 nömrəli məktəbin qarşısında. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər, sağ olun.